Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və bugünkü qonağımız təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmayıldır. İlham bəy, xoş gəlmişsiniz. İlham bəy, sabiq səfir İsfəndiyar Vahabzadə müsahibəsində bildirib ki, o Xarici İşlər Nazirliyinə şifrəli məktub ünvanlayıb və bir neçə gün sonra Ermənistan səfiri ilə üzləşərkən o bu məktub haqda onunla sorğu-sual edib. O bu məsələdə, bu məlumat sızmasında ailəsində Ermənistan kökənli şəxslərin, məmurların günahlandırır. Siz bu haqda nə deyə bilərsiniz? Mən müsahibəyə sona qədər baxmışam, orada qaldırılan problemlərlə tanışam, amma o müsahibədə elə ən ciddi məqam siz deyən məsələdir. Yəni, orada düzdür, sayılır ki, erməni kökənli, Ermənistan kökənli, erməni kökənli məmurlar var, arvadlarımı, analarımı, bütün bunlar hamısı belə ikinci dərəcəlidir, açıq deyim. Amma məhz o fakt ki, şifrəli məktub sabahları əks tərəfin belə dək, əlinə keçibdir və barədə informasiya verilir. Burada çox ciddi məsələdir. Yəni ki, bilirsiniz necədir? Səfirliklər adətən hər ay informasiya göndərilir. Bəzən elə olur ki, vəziyyətdən asılı olaraq daha tez-tez informasiya göndərilir. Və bu informasiyanın əsasında Azərbaycan Respublikasının xarici siyasəti müəyyənləşir və yaxud da ki, hər hansısa bir çevik tədbirlər görülür. Siz təsəvvür edin ki, bu informasiya düşür düşmənin əlinə. Bu necə düşür? Bu ən vacib məsələdir burada. Nəinki kiminsə arvadının anasının erməni olmağı. Bu məsələnin üstündən, amma təəssüf ki, müsahibədə bir ötüb keçirilir. Çox yaxşı olardı ki, gələcəkdə elə siz jurnalistlərmi və yaxud da ki, başqaları, yaxud da elə İsfəndər müəllimin özümü açıqlasın ki, bunun axırına getmək lazım idi axı. Ki, bu informasiya necə qarşı tərəfin belə də ki, əlinə düşübdür. Bu çox vacib məsələdir. Yəni, orada xidməti təhqiqat aparılmalıydı. Xidməti təhqiqatın nəticəsində bilinməli idi ki, bu informasiya kimlər baxıbdır, kimlər tanış olubdur. Hamısı bir-bir yoxlanılmadı, görməlidir ki, həqiqətən də belə bir hadisə baş veribdirmi və informasiya əks tərəfin necə olub ki, əlinə düşübdür. Çünki əks tədbirlər görülür və bir informasiya düşmənin əlinə keçirsə, siz təsəvvür edin ki, bu o deməkdir ki, hər şey, bütün planlar pozulur. İnformasiya məsələsi dedir ki, dünya informasiya ilə idarə olunur. İnformasiya təhlükəsizlik deməkdir. Mərkəzi Kəşfiyyat İdarəsində ayrılan pullar bizim büdcəmizdən qat-qat çoxdur. Ona görə ki, belə də, böyük bir dövlətə böyük vacib informasiyalar lazımdır. Hər bir dövlətə lazımdır. Bu informasiyalarında təhlükəsizliyi qorunmayanda bu xərcləri, bu nə o kəşfiyyatı yaratmaq lazımdır, nə əks kəşfiyyatı qalırsan belə. Ona görə də mən hesab edirəm ki, bu ciddi məsələdir və o ciddi məsələnin arxasına siz jurnalistlər ən azı təhqiqat apara bilərsiniz ki, bu işin axırı necə oldu? Yəni, bunun bir təhqiqat aparıldı mı? O ki, qaldı orada çəkilən bəzi məsələlər ki, hüquq mühafizə orqanlarına, güc strukturlarına, konkret olaraq isə Xarici İşlər Nazirliyinə, Xarici İşlər Nazirliyində və bizim indi bilirsiniz ki, xüsusi xidmət orqanında kəşfiyyatla əks kəşfiyyat ayrılıqdır. Kəşfiyyat orqanları istər-istəməz diplomatik pərdə altında və yaxud da digər pərdələr altında fəaliyyət göstərir xarici ölkələrdə. Bura kimlər götürülməlidir? Yəni ki, o müsahibədə qaldırılan məsələlərdən biri də budur ki, bir kredo olmalıdır ki, o kredodakı kimlər götürülsün. Mütləq təkcə onun birisindən tərdir. Mən özüm xüsusi xidmət orqanına qəbul olanda hər tərəfli yoxlanırdı. İnsanlar hər tərəfli yoxlanırdı. Keçmişindən tutmuş hal-hazır ki, durumuna qədər. Bəzi kriteriyalar var ki, o kriteriyalara əməl olmalıdır. İsfəndər müəllim də orada bəzi şeylər düzgün deyil ki, tutaq ki, elə adam var ki, kadr işinə götürüləndə istəyir, kəşfiyyatda istəyir, tutaq ki, əks kəşfiyyatda bizim dövlət təhlükəsizlik xidmətində, ümumiyyətlə, güc strukturlarında bir kriteriyalar olmalıdır ki, bura bu insan haqlarının pozulması deyil ha. Məsələn, başqa, belə deyək ki, kökənli adamların götürülməsi məqsədə uyğun deyil. Düzdür, istisnalar ola bilər. Yəni, elə bir vəziyyət yarana bilər ki, bu adamın keyfiyyətlərinə görə, xarakterinə görə, bacarığına görə, qabiliyyətinə görə işə götürmək olar. Yəni, istisnalar mümkündür. Amma ümumiyyətlə, bəzi kriteriyalar olmalıdır ki, belədir. Təkcə kriteriyalar,
boyun 170 sm-dən yuxarı olmağı və yaxud da ki, atasının hansı vəzifədə işləyib işləməməsi. Bütün bunlar hamısı nəzərə alınır, amma bunlar əsas deyil. Əsas olan şey bu insanın əldə elədiyi məxfi materialın və bununla işləmək qabiliyyətinin, ölkələrin təhlükəsizliyinə cavab verə biləcək addımlar ata bilmək qabiliyyətinin olub-olmaması və perspektivdə bunu harasa sızdıra belə bilməmək bütün variantlar hamısı ölçülüb biçilməlidir. Bu mənada İsfəndər müəllimin müsahibəsi perspektiv halda istər güc strukturlarına, istərsə də adların çəkdiyim xüsusi xidmət orqanlarına işə götürüləndə bəzi kriteriyalar olmalıdır. Buna deyirlər yazılmamış qanunlar. O yazılmamış qanunlara əməl olunmalıdır. Milli təhlükəsizlik əhəmiyyətli bir məktubun və ya hansısa bir məlumatın düşmən tərəfə və ya digər ölkəyə sızdırılması sizə hansı strukturun günahıdır? Ki, burada bir cinayət var. Dövlət sirrini, məxfi materialın başqasına verilməsi, hətta açılması, nəinki düşmən tərəfə verilməsi artıq vətənə xəyanətdir. Yəni, cinayət xarakterlidir bunlar, cinayət tərkibi var bunların əməllərində. Amma siz dediyiniz kimi, o təhlükəsizlik bu məsələdə bunu qorunmaq lazımdır. Buna da cavabdeh olan şəxslər və strukturlar var ki, necə olunsun ki, bu informasiya kənara çıxmasın. Adi bir danışıqdan, oturub sadəcə bir şam yeməyində iki nəfərin danışmasından üçüncü şəxs elə informasiya əldə edə bilər ki, oradan və o sözün bayaqdan gizli qalan informasiya məntiqi nəticə ilə artıq bu adamın analizi ilə informasiya olur və bilir ki, hansı məxfilikdən, hansı söhbətdən gedir. Ona görə də məxfilik məsələsi elədir ki, burada ölkənin də təhlükəsizliyi var, konkret bir qurumun da təhlükəsizliyi məsələləri var. Əgər o informasiya məxfi əməkdaşdan alınıbsa, yəni agent tərəfindən alınıbsa, o agentin təhlükəsizliyi məsələsi var. Bütün bunlar hamısı qorunmalıdır. Əgər qorunmayacaqsa, deməli iş düzgün qurulmayıbdır. İsfəndər bəyin dediyinə görə o dəfələrlə ailəsində Ermənistan, İsrail, Rusiya ilə bağlı olan şəxslərlə bağlı, məmurlarla bağlı dəfələrlə xəbərdarlıq məktubu göndərib və bildirib ki, onların hansısa postda işləməyi, hansısa dövlət qurumunda işləməyi nəinki təhlükəlidir, yol verilməzdir. Və bu, onun dəfələrlə hansısa təzyiqlərin məruz qalmasına gətirib çıxardı. Bu barədə nə deyə bilərsiniz? Gəlin belə deyək, kənardan belə bir bəşəri nöqtəyi nəzərindən baxanda burada bir diskriminasiya var. Da, kimisə anası, kimisə tutaq ki, qohumu, belədir. Başqa bir millətdən ola bilər. Etnik cəhətdən, yəni ki, etnosa, yəni ki, titul etnosa, konkret olaraq bizdə Azərbaycan türklərinə bağlı olmayan ola bilər. Burada bir diskriminasiya məsələsi var ki, yəni ki, biz xəbərdar elədik. Yəni, o mənada xəbərdar oluna bilər ki, bax, bu bir şübhəli bir məqam olmalıdır onda. Şübhəli məqam olmalıdır ki, bu adamların fəaliyyətində, bu adamların əlaqəsində konkret olaraq əks tərəfin nümayəndələri var və buradan informasiya sızır. Bu informasiyanın sızmağı və yaxud da ki, bir fəaliyyətsizlik var. Bu adamın fəaliyyətində bir fəaliyyətsizlik var, işsizlik var. Qarşısına qoyulan məqsədi, tələbi yerinə yetirmir. Ola bilsin ki, bu adamın məhz siz deyən kimi, və yaxud da İsfəndər müəllim dediyi kimi erməni kökənliyindən irəli gəlir. İçində bir hiss var ki, yəni ki, belə deyək də, mənim də qohumlarım var Ermənistanda, ermənidirlər. Elə bu məsələni deməyim və yaxud da bu məsələnin ardınca düşməyim. Belə hallar ola bilər, belə nüanslar ola bilər, bunlar aşkar olmalıdır. Əgər İsfəndər müəllimin dedikləri həqiqətdirsə və bu həqiqəti də deyibsə, çatdırıbsa və onun nəticəsi yoxdursa, görür elə nəticəsi olmuyor ki, həyəcan təbili çalırdı, yəni İsfəndər müəllim. Belə çıxı ki, olmuyordu. Mənə də gəlir ki, bu məsələ ilə təhsil Xarici İşlər Nazirliyinin özü yox, bu məsələlərə cavabdeh olan bəzi məsələlərdə, informasiya təhlükəsində cavabdeh olan xüsusi xidmət orqanı, konkret olaraq dövlət təhlükəsində xidməti də bu işi araşdırmalıdır və konkret nəticələr varsa, konkret məsələlər varsa, yəni ki, daha doğrusu bu həqiqətən də bu cür kökənli insanlar vətənə xəyanət edirlərsə, bunun başqa da yox da, yəni vətənə xəyanət. Yəni ki, xidməti vəzifələrini layiqincə yerinə yetirə bilmirlərsə, tədbirlər görülməlidir. Və bu tədbirlər görülməlidir və yenə deyirəm, bu artıq yazılmamış qanuna çevrilməlidir ki, biz bu digər məsələləri eləməyik. Burada o yəhudi söhbəti, sabahları ümumiyyətlə bizdə Azərbaycan çox millətli xalqdır. Burada nə qədər desəniz, məsələn, kürd var, talış var, ləzgi var, avar var. Bu deməkdir ki, biz bunları hansısa formada işə qəbul etməməliyik. Yox, bu kriteriya olmamalıdır. Bu olmamalıdır kriteriya. Əsas məsələ informasiyanın bəzi məsələlərdə olmalıdır. Belə deyək, açar nöqtələr var. O açar nöqtələrdə ola bilsin ki, tətbiq olunsun. Amma elə bu məsələ ilə nə qədər?
əks tədbirlər görülməlidir. Əks tədbir də görən, yenə deyirəm, qurumlar var, nəzarət eləməlidir. Hətta yeri gələndə xüsusi nəzarət eləməlidir. Yəni ki, bilək ki, burada həqiqətən də kimlərinsə xətti ilə informasiya sızır, harasa çıxır. Yəni bunlar olmalıdır. Amma biz bu məsələni, siz təsəvvür edin ki, müzakirə edirik hansısa bir Avropalı ilə, Avropa dəyərləri ilə yaşayan bir ölkənin vətəndaşı ilə ki, bunun anası İrlanddır, atası Şotlanddır və yaxud da İngilizdir. İrlandlarla problemləri var İngilizlərin. Bunu bura götürmək olmaz. Bulduq çox qəribə gəlir ki, mümkün deyil belə şey. Yəni ki, bizdə də elə olmalıdır, elə o diskriminasiya olmamalıdır. Sadəcə olaraq o informasiya nədirsə, biraz erməni məsələsi o nə tərdir, o da istisna olmalıdır. Çünki biz o biri millətlərlə, nə Yahudisi ilə, nə başqa millətlərlə heç bir düşmənçiliyimiz yoxdur. Elə deyil. Erməni ilə konkret olaraq bu ərəfədə, tarixin bu məkanında bizim konkret olaraq düşmənçiliyimiz var. Yəni bizim torpaqlar işğal edilib qarşı tərəfdir. Əks tərəfdir, rəqibdir, düşməndir. Burada bir müddət belə şeylər ola bilər, amma gələcəkdə də olmaz. Sakitçilik olandan sonra, bu sülh şəraitində olanda belə kriteriyalarla yanaşmaq olmaz. Yəni ki, anası və yaxud da ki, hansısa bir qohumu, arvadı, başqa bir millətin nümayəndəsidir, onu hansısa işlərə buraxmaq olmaz, bu düzgün deyil. 25 ildən artıq Xarici İşlər Nazirliyi strukturunda çalışmış bir şəxsin təqaüd yaşına çatmamış işdən uzaqlaşdırılmasında sizcə bu məktubların və haqqında xəbərdarlıq məktubu yazdığı şəxslərin rolu ola bilərdimi? Mən istisna eləmirəm. Ola bilər ki, dəfələrlə hansısa müraciətlər olunsun və bu müraciətlər hansısa kimisə şəxsi mənafeyinə toxunsun. Mən demirəm dövlət mənafeyinə. Çünki dövlət mənafeyinə toxunmur, əksinə burada dövlətin mənafeyindən danışılır. Şəxsi mənafeylərinə, şəxsi prinsiplərinə toxunur, ona bilsin, ola bilsin ki, onu vaxtından əvvəl istefaya göndərirlər. Və görünür, bizim bilmədiyimiz məsələlər də var. Azərbaycan güc strukturlarının fəaliyyəti sizi qane eləyir mi? O, desəm ki, qane eləmir, deyəcəklər ki, niyə də? Yəni, və yaxud da ki, qane edir, yenə sual olur bilər ki, niyə? Mənə elə gəlir ki, heç bir güc strukturlarının özləri də öz işlərindən sona qədər razı ola bilməzlər. Çünki bilirsiniz, güc strukturları deyəndə güc strukturları müdafiə nazirliyidir. Birinci güc strukturu odur. Necə qanə eləyə bilər ki, ölkəmiz 25 ildir torpaqlarının 20% işğal altındadır. Əgər ölkədə ikinci güc strukturu tutaq ki, Daxil İşlər Nazirliyidir. Daxil İşlər Nazirliyinin əgər birbaşa belə deyək ki, vəzifəsini yerinə yetirir, eyni zamanda bəzi siyasi məsələlərə qarışırsa, kimlərisə hansı siyasi baxımdan, kimlərinsə həbsinə məcbur edirlərsə onları deyərik ki, qanə eləmir. Dövlət Təhlükəsizlik Xidmətinin fəaliyyəti geniş işıqlandırılmır, işıqlandırılmamalıdır da. Və burada da mənə elə gəlir ki, o təşkilat da dəyən zərbədən sonra, 11 il 3 aylıq Eldar Mahmudov zərbəsindən sonra bugün toparlanırlar, amma bugün də inanmıram ki, onlar deyirlər ki, biz işimizdən razıyıq. Hələ çünki o belə deyək ki, bərpa prosesi gedir onlardır. Yəni ki, istəyir kadr potensialını düzəltməklə, istəyir yeni kadrlar, istəyirsə də ümumiyyətlə yeni şey, həm də ayrılıblar, kəşfiyyatdan ayrılıblar, əks kəşfiyyat başqadır. Onlar da bərpa prosesini keçir. Ümumiyyətlə, heç kəs öz işindən razı olmamalıdır. Vətəndaş da kənardan daha çox görür ki, harada nələrsə var, nəsə çatışmır. Hər halda biz arzu edirik ki, işlərini yaxşılaşdırsınlar. Həm bəy, vaxt ayırıb suallarınızı cavab verdiyiniz üçün sizə təşəkkür edirik. Sağ olun, dəvətinizə görə minnətdarım. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmalı idi. Sağ olun, salamat qalın.